Salam müəllimlər, hər vaətiniz xeyir olsun. Hər birinizi salamlayıram. Hoş gördük. Necəsiz müəllimlər? Ümidvaram ki, yaxşısınız, e, keyfiniz yerindədir. Məs bu günləri 3 oktyabrla bağlı biz müsahibə suallarını paylaşdıq. İndi isə ikinci hissə, yəni digər hissələri paylaşmaq istəyirəm. Düzdür, 3 dənə sualdı, amma yenə də verilmiş suallardı. Bunları vermək istirəm müəllimlər. Zəhmət olmasa kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, digər yoldaşlarınızla bölüşməyi unutmayın. Hər biriniz bizim üçün dəyərlisiniz. Və qeyd etmək istəyirəm ki, bu günləri son gündür endirim kampaniyamızın e, kampaniyasının e, demək qrupla ödəniş 20 manat, fərdi hazırlığımız 70 manatdır. Heç bir yerdə belə bir kampaniya yoxdur ki, 70 manat ödəniş etməklə sırf sizinlə fərdi hazırlıq keçilsin. 8 dərs 20 dəqiqə sizinlə məşğul oluruq, tam mükəmməl formada sizi müsahibə mərhələsinə hazırlayırıq. Ola bilər ki, indi sizin zamanınız azdsa, təbii ki, bu 8 dərs olmasa 6 dərs, 7 dərs, 5 dərs olsa, təbii ki, biz həmen qiymətdə endirim edirik. Mütləq şəkildə kimlər istəyirsə bizimlə əlaqə saxlasınlar. Bu gün son gündür. Son gün olduğuna görə endirimli paketdən yararlana bilərsiz. Və müəllimlər başlamaq istəyirəm, hər zaman mən etik davranışı verəndə deyirdilər ki, müəllimə bu sual düşə bilərmi? Baxın, artıq düşüb de. Etik davranış prinsipini soruşublar. Etik davranış prinsiplərini biz bilməliyik. Ümumiyyətlə etik davranış prinsipləri nədir? Hər bir müəllim bu etik davranış prinsiplərinə riayət etməlidir. Etik davranış prinsiplərini sayaq. İctimai etimat idi, loiallıq idi, konfidensiallıq idi, mədəni davranış idi, peşəkar və fərdi məsuliyyət var idi, vicdanlıq var idi. Hansı ki, burada mədəni davranışı misal göstərə biləri qərərsizlik varidi və sarə. Yəni etik davranış prinsipi, yəni müəllimlər bütün hər birimiz etik davranış prinsiplərinə riayət etməliyik və 2014-cü il 16 may tarixində qəbul edilmişdi. Və bir müəllim olaraq hər zaman etik davranış prinsiplərinə riayət etmək lazımdır. Müəllim adını uca tutmaq lazımdır, təmkinli, səbirli. Yəni burada hamsa haqqında danışa bilərsiz. Məsələn, deyə bilərsiniz ki, loyallıq müəllim adına xəlal gətirməməkdir. Mədəni davranış təmkinli, səbirli, qeymini, keçimini bilməlidir. Güləriz olmalıdır, tənqidləri qəbul etməlidir. Vicdanlıq, səmərəli şəkildə şagidlərin maraqlarına uyğun dərs qurmalıdır və sarə kimi deyə bilərsiz. Yəni geniş formada izahatlar verə bilərsiniz. Sonra konstruktiv rəy soruşulub. Konstruktiv rəy nədir? Konstruktiv rəy, yəni düzgün formada olan rəydir. Şagidlərə düzgün formada çatdırılan, gələcəyə yönləndirilmiş rəydir. Konstruktiv. Ümumiyyətlə gəlin baxaq görək rəylər neçə cürü idi. Ümumiyyətlə rəy nə? də rəy bilirsiniz ki, şagirdin istiqamətləndirilməsi üçün verilən bir ə, belə deyək də istiqamətdir. Yəni konstruktiv rəy nədir? Konstruktiv rəy deyəndə biz başa düşməliyik ki, düzgün formada rəy, yəni şagirdin həm idraki səviyyəsinə, həm də ki, şagirdin ə, belə deyək də düzgün formada istiqamətləndirilməsi üçün verilən bir kontaktdır, rəydir. Konstruktiv rəy deyəndə biz başa düşməliyik ki, konstruktiv rəy biri var konstruktiv, biri var destruktiv, yəni düzgün olmayan rəy. Konstruktiv rəyi düzgün formada rəydir və konstruktiv rəyi, yəni dəstəkləyici bir rəyi, əks-alaqəni şagirdə düzgün formada çatdırmaq lazımdır. Yəni şagirdə belə deyə bilərlər ki, bu tapşırığı çox gözəl yerinə yetirmisən, digər tapşırığı da belə yerinə yetirsən çox gözəl olar, çox yaxşı olar və yəni, nəticə əldə edərsən. Yəni şagirdə birini tərifləyib, digərini isə istiqamətləndirmək lazımdır. Məsələn desəm ki, bunu düzgün etməmisən, get bunu düzəlt, artıq bu nədir? Bu olacaq, düzgün rəy olmayacaq. Ümumiyyətlə rəylər dörd cür olur. İdrakı fəaliyyətə yönəlmiş, emosional, gələcəyə yönəlmiş və keçmişə yönəlmiş. Həmin konstruktiv rəy həm idrakı fəaliyyətə, həm də gələcəyə yönəlmiş rəy olur. Və müəllimlə rəy haqqında geniş danışa bilərsiz. Sonra dərhal həmin mərmiyə belə bir sual verirlik ki, şagirdin davranışına görə rəy verərsiz, ya rəy verə bilərsiniz, ya da qiymətləndirə bilərsiniz. Ümumiyyətlə deyirsiz ki, xeyr. Şagirdin davranışına görə rəy vermək, rəy vermək nədir? Yəni şagirdin yarığına, biliyinə görərək verməli, rəy vermək və yaxud da ki şagirdin davranışına görə meyar qoymaq olmaz. Şagirdin bilik bacarıq səviyyəsinə görə qiymətləndirmək və rəy vermək lazımdır. Yadınıza saxlayın müəllimlər. Ümumiyyətlə qiymətləndirmə meyarlarında belə siz şagirdlərin e, belə deyək də Sırf davranışına görə meyar qoya bilməzsiniz. Şagird ola bilər təcəll olsun, ola bilər nadic olsun, ola bilər nə isə səf hərəkət etsin, buna görə onun qiymətini dəyişə bilməzsiniz. Meyar meyar qoya bilməzsiniz. Ya qiymətini azaldıb ya da qiymətini çoxalda bilməzsiniz və ya hətta meyar şəklində səviyyəsini dəyişə bilməzsiniz. Yəni şagirdin davranışına görə rəy vermək və ya hətta qiymətləndirmək olmaz. Ola bilər davranışına görə söhbətlər apara bilərsiz, amma davranışına görə siz rəy versənsiz, hamının çərçivəsində həm burada dəstəkləyici mühiti pozmuş olacaqsınız, həm də düzgün olmayacaq. Ona görə də şagirdin davranışına görə rəy verərsizmi? Xeyr, deyirsiz də rəy vermərəm. Bu şəkildə hələ ki bu üç suallu sizlə paylaşmaq istədim müəllimlər. Bundan öncə də video paylaşmışdım. Hər zaman sizə dəstəyik, hər zaman sizlərin yanındayıq. Ee, kanalımızda kurikulumla bağlı paylaşımlar da edəcəyəm müəllimlər. Artıq bir 3 video, 4 video paylaşmışıq. Kurikulumla bağlı növbəti sertifikasiya mərhələsinə hazırlaşan müəllimlər, mütləq və miq mərhələsinə hazırlaşan müəllimlər gözünüz kanalımızda olsun. Yeni paylaş çıxımlar, yeni zəhər videolar olacaq. Kanala abunə olun və qeyd etmək istəyirəm ki, Klykumla bağlı hal-hazırda bizim dərslərimiz 20 oktyabrdan başlayır, həm sertifikasiya, həm də miq mərhələsi üçün. Qeyd edim ki, Gülşah müəllimənin endirimli kampaniyası var, həm sertifikasiya müəllimlərinə, həm də Mig mərhələsi müəllimlər üçün çox gözəl endirim qoyulubdur. 20 manat ödəniş etməklə hər ay Zoom proqramında birbaşa olaraq canlı formada həftədə 2 dəfə dərslər keçiriləcək. Dərsdə hər bir material atılacaq və dərsi sonradan izləmə və sonradan dərsi e, tam formada öyrənmə imkanınız da olacaq və qeyd edim ki, bu dərsimizin özəlliyi ondan ibarətdir ki, Zoom üzrə az sayda müəllim olacaq, qrupda 20-30 nəfər olacaq. Kimlər istəyirsə buyurub qoşula bilər. Eyniylə də mənim də qruplarıma qeydiyyat hələ də davam edin dir. Sadəcə mən bir qrup açdığım üçün 40 manat ödəniş qoymuşam. Həm texnologiya, həm kurikulum keçdiyimə görə və mənim də qruplarımda 20-30 nəfər, yəni 30, daha doğrusu, köçən müəllimədə 20-30 nəfər, məndə 30-50 nəfər olacaq və birbaşa olaraq Zoom proqramında canlı versiyada sizə dərs keçəcəyəm. Kimlər istəyirsə buyurub dərsimizə qoşula bilər və qeyd edim ki, dərslər üçün 055 66 0061 nömrəsinə əlaqə saxlaya bilərsiniz. Həm müsahibə mərhələsi üçün, həm də kurikulum texnologiya üçün göra bilərsiz. Sağ olun müəllimlər, görüşərik inşallah.